Qobustanın qaracıyüzlü kənd sakini Hüseynov İbrahimin prezidentdən çox qəribə bir istəyi var. Fikir verin, birbaşa prezidentdən, Qobustanın rəhbəri Adil Məmmədovdan yox. Çünki cənab Məmmədov rayonun problemlərini həll etmir. Çarə qalır daha yuxarı orqanlara. Vətəndaş şəhidlərin məzarını ziyarət etmək üçün prezidentdən Ermənlərdən qənimət götürülmüş tanklardan birini istəyir yolları bərbad olan kənddə yağış yağdımı, addım atmaq müşkülə çevrilir. Marağlıdır. Hər il yolların bərpasına ayrılan dövlət büdcəsinin vəsaiti Qobustan da kimin və ya xud kimlərin cibini doldurur? Suallara cavab olan bütün marağlı tərəflərin mövqeyini işıqlandırmağa hazırıq. Qobustan rayon qələdzə kənd sakini olan İbrahim Deməli mənim müraciətim ondan ibarətdir ki, cənab prezidentdən bir xahişim var. Qəlimətlər parkından bizə bir dənə tank təşkil edərsən, versin bizə hədiyyə etsin. Ee, bizim bu Qələcür kəndində çamtkarpçılığında kənd torpaqlarımız uğrunda canını fəda etmiş Məmmədov Hübətalı şəhidimizin qəbrini yerlətmək üçün e, bizəc yağış yağanda gəlib gedə bilmirdi e, bu yolu. E, bu bələdiyyənin icra hakimiyyətinin e, baxımsızlıq tərəfinin baxımsızlıq şəraitində qalıb bu yol ə 17 kilometrlik yoldur. Buranı bir az yenə yağış yağan kimi e, sel sularının əlinə keçib getməyə vurur. Cənal Prezident, əgər mənim bu e, müraciətimi e, bağsız dinləsəniz, xahiş edirəm bizə e, o qənaətlə parkdan bir tank hədiyyə edəsiniz ki, minivi gəlib şəhərimizi qəbrini ziyarət edək. Təşəkkür edirəm izləyicilərimlə və xahiş edirəm ki, hər bir şəxs paylaşsın ki, bu yuxarı təşvəqəli şəxslər bunu görə bilsin, bizə kömək edə bilsin.